Bugün size iş yerimden danışacağım. Gördüğünüz bu yer iş medyanın studiyasıdır və Heydər operator işıqlar düzəldir. Böyük bir məkandır. Gəlin buranın tarixinə nəzər salaq. 2019-cu ilin sonudur və görürsünüz bu məkanı mən kirayaya götürdüm və zibilxananı təmir etdim. Təmir videosu YouTube'da var, istəsəz baxa bilərsiniz. 200 kvadratlıq bir yerdir. Bura isə köhnə studiyamdır. Bu köhnə studiyam uzaqda yerləşdiyi üçün köhnə studiyanı tam söküb bura gətirdim. Oranı 2017-də qurmuşdum. Son 5-6 ildə həyatım tikinti ilə keçir. Ümumilikdə tikintini işi sevirəm. Və burada studiyanın gecə mənzərəsi. İndi ikinci mərtəbədən görürsünüz düşürəm pilləkənləri və bu pilləkənləri qalxmaq ümumi həyatda çox çətindir və görürsünüz həmin məkan gözəl bir məkana çevrilib. Xatirə xanım, Heydər, Elmira xanım və Hindistan Postpatrol xidmətinin əməkdaşı. Və bura köhnə mənim süfrəmin studiyasıdır və keçən rejissor otağına Niyam Salaminin əqabları da qalıb burada. Və bura bizim rejissor otağıdır, texnikalarımızdır və rejissorumuz Tural iş başındadır, başın qaşıyır. Tural, özünə gəl Tural. Tural indi özünə gəldi və verilik çəkilişi bu formada baş verir. Bura PTS otağıdır, görürsünüz texnikalar, hər şey zamanla almışam, özümündür. Və bura isə bir montaj otağıdır. Bura isə digər montaj otağı, bu Orxan yenə buradadır. Özünü göstərmək üçün demişəm ki, burada dayan, yəni adam olsun. Bu da Tural, Cəmi Yılmaz'a baxır. Fasilədir, mənim sürəm çəkilişinin fasiləsidir. Hə, söz tapmıram danışmağa. Hə, burada studiyanın yuxarı hissəsidir, görürsünüz işıqları. Bu işıqları da zamanla almışam və sonra kameralar almışam və iş meydana qurmuşam. Bir dəfə video deyərəm, iş meydana necə quruldu. Burada mənim süfrəmin studiyasıdır. Bu Orxan operatordur. Arada bir xırda xuruş alverinlə də məşğuldur, istedadlı oğlandı. Bu Heydərdir, illərdir mənlə çalışır ATV dövründən. Mən hazırda heç bir kanalda çalışmıram və kanallarla iş birliyi eləyirəm. Və production olaraq, iş media olaraq işləri görürük. Və burada növbəti bir studiyamız, yəni məkan böyüdür. Aşağı isə mənim otağımdır. Bu otağı da özüm tikmişəm. Gördüyünüz kimi dizaynı yaxşıdır. Rəssam atelyesinə bənzir. Bəli, yoldaşım rəssam olduğu üçün əvvəllər burada rəsim çəkirdi. İndi şoğa yerə çatdıra bilmir. Orxan yenə burada gördünüz. Və indi mən öz oturan burada Orxana demişəm ki, məni çək, güya iş görürəm də, yəni müdür kimi dayanmışam, yəni yazıram, pozuram. Burada daha çox sənət sünət işlərinin həyata keçirirəm və İl ərzində demək olar ki, 3-4 dəfə bu otaqda vaxt keçirə bildim, vaxtım olmur. Səs yazma işlərini də bu otaqda aparıram, indi isə səsi telefona yazıram. Otaqdakı aktyorluğum bitdikdən sonra növbəti aktyorluğa davam edirəm. Orxana demişəm, mənim zəkkiyam, maşanım nədəm, nə belə iş adamıyam. Və həyatım belə keçir dostlar. İş, güz, həftənin bir neçə günü şəhərdə yaşayıram 4 gün, 5 gün sonra rayona gedirəm, yeməkxananın çəkilişi orada olur. Belə mənim üçün iş həmişə var. Orxan operatoru məni çəkir. Orxan, düş, evə gedirəm. Çox sağ ol. Elə bildiniz video bitib? Yox, video bitmir, davam edir. Çünki bayaq aktyorluq eləyirdim, dükana getmişdim, yalandan dedim, evə gedirəm və Tural çəkilişin son hissəsini bitirmək üzrədir. Orxan çəkir, bulka hazırlamışıq. Emma xanım həmişə bişirdiyi yeməklərin şəkillərini mütləq çəkir, onu Instagramda paylaşır. Və həmişə sual edirsiniz. Saat 22:41 veriliş çəkilişi bitdi. Həmişə sual edirlər ki, belə mətbəx verilişlərində yeməyi kim yiyir? Baxın, hücum! Və mənə bir dənə qaldı. Vəhşicəsinə Pakistanlı polis, yox Hindistanlı polis yiyir, Heydər yiyir, Xatirə xanım yiyir, mən yiyirəm, bir Emma xanım yiyir, çünki orada digər yeməyə doğruyur. Sağ olun, salamat qalın, görüşərik. 1-2-3 Ay, yandır. Dedim maraqlı şeylədən, maraqlı kadrosu, sən də bacarmadın. Gəl, bəyə gəlsən.